ABŞ və Böyük Britaniya Ermənistanda yüksək fəallıq göstərir. Bu, negativ haldır. Çünki Rusiya ilə hərbi əməkdaşlığın itirilməsi avtomatik olaraq Dağlıq Qarabağın Azərbaycana qaytarılması ilə nəticələnəcək. Ermənistanın indiki hakimiyyəti bunu anlamır. Son xəbər az publikaza istinadla xəbər verir ki, bu barədə ermənipərəst mövqeyi ilə tanınan Rusiyalı hərbi ekspert Vladimir Yevseyev deyib. Yevseyev iddia edir ki, Dağlıq Qarabağda müharibənin alovlanması, toqquşmaların Azərbaycan-Ermənistan sərhəddinə də keçməsi ilə nəticələnə bilər. Həmçinin Azərbaycan və Türkiyə ordularının birgə hərəkət edəcəyi də istisna deyil. Bu baxımdan Ermənistan hakimiyyəti Rusiya bazarlarının əhəmiyyətini anlamalıdır. Bu bazalar ilk növbədə Türkiyənin ambisiyalarının qarşısını alır. Buna görə də Rusiya və Ermənistan arasındakı hərbi əməkdaşlığın zəifləməsi İrəvanı ciddi təhlükə altına qoyacaq. Dağlıq Qarabağ Azərbaycana qaytarılsa, bu ermənilərin qəzası olacaq. Ermənilər Ermənistanda niyə yaşadıqlarını anlamayacaqlar. Hətta diasporun heç bir əhəmiyyəti qalmayacaq, deyə o bildirib. Yevseyev qeyd edib ki, Rusiya Ermənistanın yeganə zəmanətçisidir. Rusiya olmasa, Ermənistanı nə ABŞ, nə Böyük Britaniya, nə də NATO qorumayacaq. Ermənistanın əhalisi faktiki olaraq cəmi 2,3 milyondur. Onlar 10 milyonluq Azərbaycan qarşısında dayana biləcəklərmi? Bu mümkün deyil. Situasiya yetişsə, Azərbaycan təkcə 7 rayon yox, bütünlükdə Qarabağı qaytaracaq.